Bismillahirrahmanirrahim. Biz daha hazırda Müşir Azərin qəbrini ziyaret edirik və burada Müşir Azərin ailəsi dəfn olunub. Müşir Azərin Qəbər xanım adında qısıdır. 60 yaşında dünyasını değişib və onun dünyasını değişməyi Müşir Azərə təhsil edildi. Rəhimova Qəbər xanım Azər qızı. Ona görə onun vəfatı münasibətindən Azər bir şehir yazıb. O şehri də bura həqq edib ləqəbiniz. Şiddət-i qan mələzindən ürəyim qan oldu, nə təbiblər bir əlac etdi, nə dərman oldu. Qəbrimin üstə gələnlər görsün yazılıb, bulud atdan çıxdı qəmər, xak ilə yeksan oldu. Allah qəmər xanımdır, rəhmətinizi, Məşəd Azərin yadigarı. Sonra burada Məşəd Azərin oğlanları, oğlu Əmir, Məşəd Azərin ki, oğlu Əmir, xoçlar, mən bunlar Əmiri görmüşdüm, bunun qəbri buradadır. Məşəd Azərin həyat yoldaşı olub, Pikə xanım, mənim yadıma yerdir o, görmüşdüm onu. Onların da qəbri buradadır, İmam Əliyev var, Pikə xanım, abisimiz. Və bizim borçumuz olublar, biz orada gəzdik küçəsində, onların evimiz ilə borçudur. Və biz Məşəd Azərin həyətində, Pikə xanım, yaşlıydı, biz cavan uşaq idi. Onların həyətində, yəni ki, qulluğa gedirdik, oynayırdik, həmişə biz məhdivan idi. Allahumma salli ala